Avropa Liseyinin şagirdləri bu gün Azərbaycan Cümhuriyyətinin 100 illiyi münasibəti ilə paytaxtımızın Yasamal Parkında möhtəşəm bir flaşmob aksiyası təşkil etdi. Belə bir əlamətlər tədbirin iştirakçısı olmaqdan qürur hissi keçirirəm. Babalarımızın bizə miras qoyduğu Azərbaycan adlı dövlətin güclənməsi və daha da çiçəklənməsi üçün gələcəkdə biz öz tövbəmizi verəcəyik. Biz Azərbaycanımıza fəxr edirik, onu da qürur hissi duyuruq.